Tədbir dahi bəstəkar Fikrət Əmirovun 80 illiyinə həsr olunub. Müsabiqənin birinci günü müxtəlif yaş üzrə fortepiano ifaçıları öz qabiliyyətlərini sınadılar. Biz ümid edək ki, müsabiqədən müsabiqəyə bizim pianoçularımızın profesional səviyyəsi artacaq. Biz də Gəncəni vaxtı ilə heç olmasa respublika müsabiqələrində layiqincə təmsil edən ifaçılar aşkar edəcəyik. Pianoçulardan sonra qarmon və xalq çalğı alətləri ifaçılarının ustalığı yoxlanıldı. Müsabiqənin şəhərimiz üçün çox böyük əhəmiyyəti var. Burada görürsünüz, adicə bir balaca uşaq da müsabiqədə iştirak edir, birinci sinif. Hərçəndir, düzdür, üçüncü sinifdən başlanır. Amma görürsünüz, yaxşı istedadlı uşaqları birinci sinifdən də münsiflər heyəti qulaq asır. Bu, bütün şəhərimizdə olan kiçik yaşlı uşaqların, istedadlı uşaqların aşkara çıxarılmasında böyük rol oynayır. Tədbirin birinci turu vokalçıların və simli alətlərin ifaçılarının yarışı ilə davam edəcək. Ceyhun Səfərov, Mir Yunus Seyzadə, Fərruq Qafarov, Xəbər Plus.